Her bir insan için onun milli mensubiyeti onun gurur menbaidir. Ben hemşe fahretmişim. Bugün de fahrederim ki ben Azerbaycanlıyım. Koşa dönerdim, sen o yer yüzünden yer eleyerdim. Zilli çederimin pıçıntısı.
Mən yaxşı bilirəm ayrılıq nədir. Küləşlər çölümün qışqırtısını kaş ki kainata yaya biləydi. Çölümlər yaşadır gün nəfəsini. Sənsiz hər bir anın öz qüssəsi var. Küləşlər çölümün xatirəsini anlada bilər mi çağlayan çaylar? Gəlişinlə qurtulub doğru vətən, sən oldun bu xalqa ümid və güvən, sən oldun dar gündə kömək yetən, ulu bir sərkərdə, ulu bir öndər. Uzaqdı hər yerdə bayrağımızı, yazdı tarixlərə ad sanımızı, tanıtdı dünyada varlığımızı, ulu bir sərkərdə, ulu bir öndər. Hara baxırsan sən nişanələri, özündən sonra gələn, abideleri, bizleri terk etmir, hatireleri, ulu bir sərkərdə, ulu bir öndər. Heydər adı dastanlara çevrildi, onun qüdrətini yer sildi, Allah onluğumuza yetirdi, ulu bir sərkərdə, ulu bir öndər. Ötsə də əsillər, keçsə də illər, səndən söyləyəcək daim dillər. Her zaman kalbini çalıya belə, adınla bağlıdır vətənin adı. Ey ulundar, ey ulundar, müstəqil dövlətin gücü yenilməz, yüksələn bayrağın bir daha inməz, sənlə güllərimiz geri dönülməz. Ey ulundar, ey ulundar, gələcək nəsillər deyəcək hələm, qədrədə yaşayacaq bu daha insan. Ölkəni tanıdı, dünyaya ilham, adımla bağlıdır, vətənin adı. Ey ulundar, ey ulundar. Sən Azəri oğulsan, bu diyar üçün yarandın, vətənin hər anında xalqına dayaq oldun. Bayrağını ucaltdın, ən yüksək zirvəyəsən, millətini tanıdın, dünyada hər kəsəsən. Baxıb fərəhlənirik qoyduğun o izlərə, Azərbaycan oğlunun adı düşüb dillərə. Sən Azəri oğlusan, könüllərdə yer aldın. Sən Azəri oğlusan, Türk Azəri yaratdın. Vətənin dar günündə onun da adına çatdın. Üç rəngli bayrağımızı ucaqdın. Yurdumuzun üstündən qovdun qara kölgəni. Məhv olmaqdan qurdun, xilas etdin ölkəni. Çiçəklənən ölkəmiz gülistan oxşayır. Özün olmasan belə əməllərin yaşayır. Mələklər qoynunda imdada çatan, xalqını nicət yolu xalqı anladan, müqəddəs bu yolda təhcədən atan, ilahi qüvvədir Heydər Əliyev. Qılınc qənimi, qələmi, qulu, Haqqı dərgahında ulu durulu, sevdiyi vətəndir bir Allah yolu, ilahi qüvvədir Heydər Əliyev. Dağ üstündə vətənin imdadına çatdı, xalqını qaldırıb onu oyatdı. Hər damla ömrünü xalqı sərf edib, aləmi millətimiza boyadı. Bir milli liderdir xalqımıza o, ölməz qəhrəman öz vücud o. Xalqı xoşu var, daim səsləyən, dönməz iradəli Heydər idi o. Ömrün uzun olsun, İgid Heydərim. Şöhrətin, tarixin varağındadır. Cənnətə dönüldür şoranlı çöllər. Qüdrətin, vətənin çırağındadır. Bu elə sərkərdə olandan bəri, zər oldu torpaqda hər kəsin. Qalb etdin zəhmətə kəndi, şəhəri, hamı bol məhzulun sorağındadır. Qocaya, cavana, sudayət gəldi, İgidlər gəldilər, cəsarət gəldi, torpağa dam gəldi, bərəkət gəldi, şirinlik öncənin dodağındadır. Azamlı Allahı tək əyləşib öz yerində, yerin güdün nuru var Peyğəmbər gözlərində, sadəliyin nur saçı əzəməti dərində, gidib olan Çinindən səpəz qoşqar boydayı, dədə Heydər Atatürk, dərin mağazı.
mavi gözleri sakit yanına duracak alanında. Satkınlar yanacak, kül olacak. Burunda düştü o kuyuda, o batırıcılarda ses verdiler, söz verdiler. Yarattı Azerbaycan, huzur dolu bir yaşam. Öptü bu bayrağı, öptü kuraçları, Azerbaycan adına, Azerbaycan adına yaydı dünyaları. Her biri için sen benimsen, yurdum yuvam meskenimsen, Anadolu vatanımsen. Ayrılarmı çönüksandan Azerbaycan, Azerbaycan. Mən bir uşaq sən bir ana, odur ki bağlıyam sana. Hansı sən də hansı yana, elbisam da obam sən, sən elim günüm obam sən. Haqdan gələn mütəşəm, əbədi liderimiz Heydər Əlizadə. Səni qurbun köməyi, hikmətinlə qədəmə, adınla yaşayacaq, ömrü ömrü. Devlet kurmuşsan ki, hakkın adına layık, bir bina tikmişsen ki, tutsan mühkem temeli, Gülhan'dır şah eseri, bir sevgi büyütmüşsen, hele görmeyen tarih, dini sonra beden, gelecek çok temeli, adınla an gitmeye, hakkın var inanmaya, mükemmelsin yanında, gözlerimde açılır bu milletin seheri. Senin adınla bağlı bu halkın her zaferi. Kademin değen yerde sehralar gül açır. Üstana çevrilir durdun kendi şehri. Güneş olur ele bir karda çekilir adım. Dosta hakaret.